Bugün dünya ölkələrini narahat edən ən böyük problem koronavirus infeksiyasına qarşı mübarizə tədbirləri və bu mübarizə tədbirləri çərçivəsində həyata keçirilən vaksinasiya prosesidir. Prezident çıxışında vaksinasiya prosesində baş verən bəzi arzuolunmaz cərəyanlardan danışdı və o qeyd etdi ki, bu arzuolunmaz cərəyanlar əsasən inkişaf etmiş ölkələrin ehtiyacından artıq vaksini əldə etməsi və bunun nəticəsində də inkişaf etməkdə olan ölkələr və səhiyyəsi zəif olan ölkələrin vaksinasiya prosesində bir qədər geriləməsidir, yəni onların vaksini əldə etməsində yaranan çətinliklərdir və prezident eyni zamanda qeyd etdi ki, ədalətsiz vaksin bölgüsünə qarşı mübarizə aparan ölkələrin başında Azərbaycan gəlir və Azərbaycan nadir ölkələrdəndir ki, bu prosesə qarşı mübarizə aparır. Biz müzakirələrimizi millət vəkili, həkim, eyni zamanda Səhiyyə Komitəsinin sədr mavini Rəşad Mahmudovla davam etdirəcək. Salam Rəşad müəllim. Rəşad müəllim, deməli, prezident çıxışında ədalətsiz vaksin bölgüsündən danışdı və bunu hətta neomüstəmləkəçilik dövrünə xas xüsusiyyət adlandırdı. Eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatı da bununla bağlı həyəcan təbliğ çalır. Bu nədən qaynaqlanır ədalətsiz vaksin bölgüsü? Ümumiyyətlə, hər bir ölkəni, eləcə də dünyanın bu COVID-19-la mübarizəsi, bilirsiniz ki, bir çox reallıqların ortaya çıxmasına bir imkan yaratdı, zəmin yaratdı. Bu həm şəxsi, hər bir insanın öz şəxsi həyatından tutmuş, ölkələrin vermiş olduğu, ortaya qoymuş olduğu nəticələr, addımlar və eləcə də dünyadakı olan hadisələrdə dünya ölkələrinin bir-birindən həmrəyliyinin nə səviyyədə olması haqqında bizə bilgi verdi. Mən düşünürəm ki, hər bir ölkə iki aspektdən, bir milli səhiyyə aspektində və eləcə də səhiyyə ilə birlikdə COVID-19-un vermiş olduğu iqtisadi, sosial, mədəni bir çox zərərləri həll eləmə yönündən bir pəncərəsi vardı və bunun yanında bir də belə bir fövqəlbəşər hadisədə ölkələrin dünyadakı ümumi hadisəyə və mənzərəyə qarşı olan reaksiyası və ortaya qoymuş olduğu real addımlar da bizə bir çox həqiqəti əstar olsun ki, göstərdi. Həm də 2020-ci il düşünürəm ki, Azərbaycan insanı üçün, bugün bizi dinləyən insanlar üçün həm də bugünə qədər o dünyada bəzən demokratiyanın beşiyi sayılan ölkələrin haqlı olan davamızda söhbət sadəcə Azərbaycana tərəf olan ya da tərəf olmayan ölkələri bir-birindən ayırmaq deyil. Yəni, dünyada qəbul olunmuş insani dəyərlər və dünyanın beynəlxalq hüquqına uyğun addımlara qarşı bəzən BMT tərkibində olan, Minsk qrupu tərkibində olan ölkələrin belə reaksiyası, dövlət rəhbərləri səviyyəsində reaksiyaları bizə bir daha agah elədi ki, dünya bizim bildiyimiz qədər də çox da ədalətli deyilmiş. Məhz bunu hiss edən və hələ bu məsələlər gündəmə gəlmədən əvvəl hamı xatırlayır ki, cənab prezidentimiz sadəcə ölkə daxili olan hadisə deyil, Azərbaycan dünya ölkələri içərisində istər populyasiyasına görə, istərsə dövlətin böyüklüyünə görə, iqtisadi gücünə görə sıralamada var olan görüntüsündən qat-qat daha böyük və möhtəşəm görsəndi. Nəyə görə? Çünki hələ hamıya məlumdur ki, qoşulmama hərəkatının həm sədri kimi 120 ölkədən çox ölkənin rəhbərliyinin iştirakı olan iclasda belə cənab prezidentimiz hələ vaksinlər ortaya çıxmadan əvvəl qarşılıqlı olaraq ən vacib üzərimizə düşən məsuliyyətin, dövlət liderləri üzərinə düşən məsuliyyətin beynəlxalq səviyyədə zəif olan ölkələrin, iqtisadi cəhətdən, inkişafında zəif olan ölkələr daxil ədalətli vaksin bölgüsünə gələcəkdə nail olmalıyıq və buna görə çağırışlar etdi və buna görə düşüncələr ortaya qoydu. Amma əfsuslar olsun ki, biraz əvvəl siz dediyiniz kimi, biz bugün hər nə qədər daxili tərəfdən baxdığımız zaman ölkə yönündən Azərbaycan bugün sayılı ölkələrdən biri olaraq öz vətəndaşlarına vaksin proqramına ən erkən başlayan ölkələrdən biri olmaqla birlikdə. Amma cənab prezidentin də vurguladığı kimi, bugün artıq son iki gün əvvəl Dünya Səhiyyə Təşkilatının sədri cənab Teodoros Gebreyesusun da söylədiyi kimi ədalətsizlik bölgü bugün dünyada həqiqətən gələcəkdən əlaqədar çox ciddi
insani və humanist dəyərlərə zədə vuracaq kimi görüntü ortaya qoyur. Ümid varıq ki, bu məsələlər ən qısa müddət içərisində uyğun bir şəkildə öz həllini tapacaq. Rəşad müəllim, nəzər salsaq görərik ki, vaksin mübarizəsi ən çox mərkəzi Avropa ölkələrində daha qızğın gedir. Və buna səbəb nədir? Yəni, bu nədən qaynaqlanır? Virusun daha çox yayılmasıdır buna səbəb həmin ölkələrdə, yoxsa başqa səbəblər var? Yox, bir kərə işə iki tərəfdən baxaq. Burada bir həqiqət bilinməlidir ki, epidemiolojik vəziyyətlə mübarizədə bu problemi həll eləmək üçün üç yoldan biri problemi həll eləyə bilər. Ya insanların kütləvi bir şəkildə yoluxması lazımdır, iki, vaksinasiya kütləvi bir şəkildə tətbiq olunmalıdır, üçüncüsü, virusun özünün genetik mutasiya nəticəsində insanlığa zərər verməməsi kimi və epidemiolojik hadisənin sonlanması. Biz üçüncü ehtimallı hal-hazırda gözləmə kimi şansımız olmadığına görə, bütün dünya ölkələrində təməl tibbi bilgilərə sahib olan hər bir milli səhiyyə orqanı bilir ki, vaksinasiya proqramına nə qədər erkən, nə qədər kütləvi bir şəkildə həyata keçirərsə, o qədər gələcəkdə ola biləcək dalğada insan tələfatı az olar və eləcə də bu vaksinasiya proqramından alınan nəticəyə görə hökumətlər daha rahat yumuşalma qərarları verə bilər. Bütün bunları nəzərə alan, əlbəttə ki, hər bir ölkə bugün Azərbaycan dövləti daxil bunun ən erkən dönəmdə vətəndaşına əl çatanlığının təmin edilməsi üçün əlindən gələni eləyir və bugün Avropada bu məsələdə əlbəttə ki, amma biz bir gəmidə yaşadığımızı unutmamamız lazımdır. Yəni, bu hər bir ölkə, bəli, yəni tək bir özünü düşünərək bugün hələ böyük dünyaya, biraz əvvəl dediyimiz kimi, heç bir ölkə özü sərbəst bir şəkildə nə isə edə bilməz. Bugün dünyadakı qarşılıqlı əlaqələr nəticəsində iqtisadiyyatlar, başqa hadisələr, turizm, başqa sahələr inkişaf edir. Ona görə bütün bunları nəzərə aldığımız zaman birinci amillərdən biri budur. İkinci amil, əslində, incə bir şəkildə bunu görmək mümkündür. Bugünlərdə Şərqi Avropa ölkələrindən birinin peyvəndə əl çatanlığının təmin olunması ilə əlaqədar Avropa Birliyinin vermiş olduğu qərarlarda gecikmə olduğunu görərəkdən, fərdi qərar verərək Çində istehsal olunan peyvəndi ölkələrinə gətirmələri Avropada bir mənalı olaraq peyvəndin keyfiyyətinə görə qarşı verilən bir reaksiya olmadı. Nə üçün Avropa istehsalı deyil, məhz Çin istehsalını alırsınız deyə. Burada iqtisadi maraqlar əfsuslar olsun ki, heç də xoşa gəlməyən bugün dünyada insanların həyatı ilə əlaqədar, dünyada bəlkə də bəşəriyyətin son 100 il içərisində qarşılaşdığı ən böyük fəlakət kimi tarixə düşmək ehtimalı olan bu hadisə içərisində hələ də iqtisadi maraqlar bəlli güclərin, bəlli strukturların dünyaya hər nə qədər həm iqtisadi, həm hüquqi tərəfdən dərs vermələrinə baxmayaraq, mən düşünürəm ki, o ölkələr sanki bu imtihanda dərsdə qalacaqlar kimi bir görüntü var hal-hazırda. Rəşad müəllim, bayaq qeyd elədik, biz mübarizə gedir Avropa ölkələrində. Bu mübarizə nəticəsində mərkəzi Avropa ölkələrinin qalib gəlməsi mübarizədə. Zəhiyyəsi biraz zəif olan, inkişaf etməkdə olan ölkələrə nə kimi təsir göstərəcək? Birini siz qeyd elədiniz, dünya qloballaşır və bir ölkə yalnız əgər vaksinasiya olunursa, bu demək deyil ki, o ölkə özünün təhlükəsizliyini tam təmin eləmiş olur. Bu necə təsir edə biləcək digər zəif ölkələrə? Səhiyyəsi zəif inkişaf edən ölkələr. Səhiyyəsi zəif olan ölkələrə əlbəttə ki, bu işin iki aspektdən baxmaq lazımdır. Bundan sonra ola biləcək üçüncü bir, dördüncü dalğaların nə vaxt gələcəyi haqqında heç bir qəti əlimizdə bir dəlil yoxdur. Amma ehtimallar var. Bu ehtimallara qarşı bir kərə vaksinasiya sadəcə xəstəliyin qarşısını almaq deyil, həm də psixolojik rahatlıq saxlamaqdır. Çünki hökumətlər kütləvi bir şəkildə vaksinasiya olunmuş cəmiyyətlərə qarşı yumşalma, iqtisadi fəallığın bərpası, normal, ictimai və mədəni həyatımızda olan dəyişikliklər hamıya bəllidir. Bugün dünyada və eləcə də ölkəmizdə toyların olunmaması, bəlli bir təməl olan ehtiyacların COVID-19-un vermiş olduğu diktə etdiyi reallıqlara görə həyata keçirilməməsi hər bir hökumət üçün də, hər bir vətəndaş üçün də, cəmiyyət üçün də çətindir. Amma mən düşünürəm ki, vaksinasiya tibbi gətirdiyi, yəni epidemiolojik vəziyyəti qırma yönündən fayda saxladığı kimi, həm də ölkələrin ola biləcək ehtimal qarşısında daha erkəndən, daha rahat bir şəkildə iqtisadi fəallığını bərpa etməsinə kömək edə bilər. Və eləcə də bugün inkişaf
etməkdə olan və yaxud iqtisadiyyatı zəif olan ölkələrdə əfsuslar olsun ki, belə bir təbii seleksiya halına buraxmaq. Çünki bilirsiniz ki, burada ağırlaşmış xəstələrə əfsuslar olsun ki, bugün Avropanın inkişaf eləmiş ölkələrində də fayda saxlaya bilmirik. Yəni, bu xəstəliklə mübarizədə ən vacib məsələ xəstəxanaların resurslarının və reanimasiya çarpaylarının gücünün artırılması deyil sadəcə. Çünki bu olsaydı, bugün Avropa ölkələrində ölüm nisbətləri Amerika Birləşmiş Ştatlarında azalardı. Göründü ki, ağırlaşmış xəstələrlə aparılan mübarizədə hər nə qədər böyük vəsaitlər, eləcə də ölkəmiz üçün bu keçərli idi, dövlət xərcləsə belə bu xəstəliyin ən son mərhələsində görülən işlərin çox zaman faydası olmur. Ona görə də bütün məqsəd və amal xəstəliyin erkən diaqnostikası, doğru zamanda çeşidlənməsi, lazım olan antiviral müalicələrin erkən dönəmdə başlanılması və eləcə də vaksinasiya proqramının kütləviliyinin təmin edilməsi ilə birlikdə ölkələrin əvvəla milli səviyyədə, daha sonra da beynəlxalq bütün ölkələr bu hadisəyə qarışmaqla dünyadakı sakitçilik və necə deyərlər, huzur bərqərar ola bilər. Düşünün ki, siz ölkənizdə hər şeyin önləmini almışsınız, amma iqtisadi açılıma gedib təyyarələrlə danışdığınız zaman orada hansı ölkədən virusun gələcəyi, hansı ölkədən transferlərin olacağı haqqında əvvəlcədən dünyada, yəni belə deyim, eqoizmlə düşünüb mənim ölkəm sterildir deyərək özümüzü qoruya bilmərik. Biz necə ki, bugün hökumətimiz, necə ki, mən bunun məsuliyyətini hiss edərək deyirəm. Cənab Prezident, sadəcə 2020 bizim tariximizdə ordumuz, gəncliyimiz, əskərimizin ortaya qoymuş olduğu uğurla tarixi bir yaddaş olaraq geridə buraxmadı. Həm də biz kiçik bir ölkə olmamıza baxmayaraq, inkişaf eləmiş ölkələrdə olduğu kimi səhiyyəsi heç də COVID-19 kimi bir epidemiyaya qarşı mübarizə üçün hazır olmayan bir ölkə olmamıza baxmayaraq, zamanında atılan tədbirlər, atılan addımlar, qərarların sadəcə nəticəsini almaq üçün vaxtında vermək lazımdır. Qərarlar verilərkən o, necə deyərlər, zəncirin içindəki bütün halqalar düşünülərək əlaqəli qərar verilməlidir. Həm öz vətəndaşının sağlamlığının qorunması üçün peyvəndin ölkəyə gətirilməsini təmin edəcəksən, həm də dünyada eqoist ölkə kimi, xalq kimi qələmə verilməmən üçün cənab prezident tarix yazdı, mən düşünürəm. Bu sadəcə ölkəmizin tarixi deyildi. Bu dünyaya mənə görə humanizm bir dərsi idi. Bunu bugün hər kəs deyə bilər, amma 3 ay, 5 ay bundan qabaq, hələ bu problemlərin hara gedəcəyi bəlli deyilkən, cənab prezidentin ən böyük mötəbər beynəlxalq tribunalarda bunu səsləndirməsi, bunu ilk dilə gətirməsi əlbəttə ki, bizləri sevindirir, bizə qurur hissi keçirir. Amma hər birimiz yenə də bütün bu uğurlarımızla birlikdə pandemiyanın diktə etdiyi reallıqlara uyğun bir şəkildə həyat tərzimizi davam etdirərək, bugün yumuşalmalarla birlikdə, əgər yumuşalmalar olursa, bunun faydalarından hər kəs, yəni adi bir ictimai yaşam obyektlərində, bugün restoranlarda sadəcə oradan gedib xidmət alacaq insandan getmir söhbət. Orada xidmət verən insanların iqtisadi fəallığının bərpasının davamlılığını əgər istəyiriksək, bugün dövlətin və hökumətin verilmiş olduğu hər bir yumuşalma qərarına qarşılıq Azərbaycan vətəndaşı hər biri təklikdə və eləcə də kütləvi bir şəkildə daha çox məsuliyyətli davranaraq sırf o insanların biraz əvvəl dediyimiz haqlarının davamlılığının saxlanması üçün epidemiolojik hadisənin bizə diktə etdiyi məsafə, sadə maska istifadəsi, özündə xəstəlik şübhəsi olduğu zaman ictimai ortamlara girməmək kimi bir şəxsi məsuliyyətlə bu mübarizədə biz daha gələcəkdə qorxusuz, təhlükəsiz və sağlam gələcəyə addımlar ata bilərik deyə düşünürəm. Rəşad müəllim, eyni zamanda Azərbaycan Cənubi Qafqazda ilk vaksinasiya prosesi gedən ölkələrdən biri oldu, vaksinasiya start verən ölkələrdən biri oldu. Həm də vaksinasiyaya qədər Azərbaycan pandemiya ilə mübarizədə Azərbaycan modelini ortaya qoydu. Bayaq siz qeyd elədiniz ki, beynəlxalq təşkilatlarda Prezident İlham Əliyev pandemiyaya qarşı mübarizədə belə deyək, irəliyə doğru bir addım atdı və bütün ölkələri eyni səviyyədə bu mübarizədə iştirak eləməyə çağırdı. Azərbaycan 10 milyon dollara yaxın maliyyə dəstəyi verdi
pandemiyadan əziyyət çəkən digər ölkələrə və Azərbaycan özünü götürəndə 8 laboratoriya var isə laboratoriyanın sayı 42-yə qalxdı. Ümumiyyətlə, bax, Azərbaycan belə addımlar atdı və digər ölkələrin də bu addımlar atmasına çağırış elədi. Nəyə görə digər ölkələrdən çağırışlar yoxdur bundan bağlı? Bugün biraz əvvəl dilə gətirdiyim kimi, yəni Azərbaycan dövlət olaraq, hökumət olaraq, səhiyyəsi olaraq və ən başda da başındakı lideri olaraq həm ölkə daxili məsələlərin həllində, eləcə də dünyaya istər vaksinlə, istərsə də dünyanın ən çətin tarixi hadisəsi olan COVID-lə mübarizə ilində müharibənin qızğın bir şəkildə getdiyi zamanda dünyaya yenə də müharibə aparan ölkə kimi humanizm dərsi verən bir ölkə olaraq tarixə düşdü. Bunun əlbəttə ki, çox geniş aspektdən baxıla bilər. Bu zaman azlığına nəzər alaraq, mən hadisənin tibbi nöqtəyi nəzərdən olan hissəsinə gəlmək istəyirəm ki, daha əvvəldə dediyimiz kimi, söhbət sadəcə güclü xəstəxanalar qurmaqdan keçmirdi. Məsələ, zamanında dünyada bir çox aparıcı ölkələr, fevral ayında verilən, Dünya Səhiyyə Təşkilatı tərəfindən verilən alarma, həyəcan təbilinə reaksiya vermədiyi zaman Azərbaycan yenə də fərqlənən ölkələrdən olaraq ilk qapılarını sərhədlərinə bağlayan, ardınca qoruyucu tədbirlərə ən qısa müddət içərisində başlayan, halbuki biraz əvvəl sizin dilə gətirmiş olduğunuz COVID-lə mübarizə aparacaq xəst çarpayının, COVID-lə mübarizə aparacaq laboratoriya imkanlarının bugünkü vəziyyətdən onlarca dəfə, yəni 1000%-ə yaxın aşağı olmasına baxmayaraq, qısa müddət içərisində cəmiyyətin heç bir üzvü hiss etmədən, bütün dünyadakı iqtisadi böhrana baxmayaraq, Azərbaycanın hər nə qədər başqa sahələri ilə əlaqəli iqtisadi qazancı olsa da, əsas gəlirinin neft gəliri olan bir ölkənin son illərdə olan neft böhranına baxmayaraq, bütün bu sıxıntılarla birlikdə Cənab Prezidentin hər zaman dilə gətirdiyi ən əsas bütün problemlərimizə baxmayaraq, ən əsas vəzifəmiz hər bir vətəndaşın sağlamlığının qorunması prioritetidir. O müstəvidə Azərbaycan heç kəs bilmirdi 3 ay davam edəcək, 2 ay davam edəcək. Amma modul tipli xəstəxanaların zamanda gətirilməsi, milyon əhali üzərinə düşən əhali sayısına görə o yataqlar çarpayısı dünyada nümunəvi dəyərlərdədir. Zaman bunu göstərəcək. Laboratoriyaların biraz əvvəl dediyiniz rəqəmlərinin gəlib bugün 20.000, 30.000 insana yenə 100 min insan və eləcə də 1 milyon əhali üzərinə düşən rəqəmlər timsalında dünya ölkələri ilə müqayisə etdiyimiz zaman biz dünyanın aparıcı ölkələrindən geri deyil, tam tərsinə ileridə olduğumuzu göstərdik. Bugünə qədər 10 milyonluq ölkə olaraq hər 1 milyon üzərinə düşən ölüm sayısına görə biz hər nə qədər tibbimizə daha əvvəldən hansısa güvən dəyərlərimizdə şübhələr vardırsa, Azərbaycan bugün tarix göstərəcək statistik olaraq, Azərbaycan itkiyi ən az verən ölkələrdən biri olaraq, kütləvilik və dünya ölkələri ilə müqayisədə olan ölkə olaraq tarixə düşdü və çox şeylər öyrəndik. Əksiklərimizi görə bildik. Bu sadəcə heç bir problemimiz yoxudu deyildi. Cənab Prezidentin də dediyi kimi, hər bir ölkənin, hələ inkişaf eləmiş ölkələrin inkişafı artdıqca daha çox problemlərini görmə, o problemlərin həlli üçün yeni düşüncələrin ortaya qoyulması kimi reallıqlardan üzləşir ki, mən düşünürəm ki, 2020-ci il dünyaya biraz əvvəl dediyimiz kimi, hər nə qədər qara, necə deyərlər, bulutlu bir tarix kimi yadda qalsa da, Azərbaycan bundan əlavə olaraq vətən müharibəsində uğurla və biraz əvvəl dediyimiz kimi uğuru sadəcə qol gücü ilə qazana bilərsən, amma qol gücü ilə deyildi bu, həm də dünyaya humanizm dərsi verərək, Cənab Prezident tərəfindən, arxa planda, necə deyirəm, Mehriban xanımın son bir il içərisində, əlbəttə ki, onun dünyəvilik, milli dəyərlərimizə hörmət, milli mədəni maraqlarımızın qorunması üçün görmüş olduğu Heydər Əliyev fondu ilə birlikdə gördüyü işlərin müzakirəsi artıq nəinki ölkəmizdə, dünyada yoxdur, amma Mehriban xanımın özünün də arxa planda, səhiyyədə hər bir səhiyyə işçisinin, eləcə də hər bir xəstənin problemlərinin həlli istiqamətində Cənab Prezidentə müharibə anlarında arxada verdiyi dəstək bizim bugün geriyə baxdığımız zaman, tarixə baxdığımız zaman, 2020-ci ili dəyərləndirdiyimiz zaman tarixə Azərbaycan dövlətinin və dövlətçiliyinin ən yadda qalan şərəfli tarix olaraq geridə qaldı. Rəşad müəllim, çox qısaca bayaq qeyd elədiniz ki, qəti fikirlər yoxdur.
üçüncü və dördüncü dalga ola bilərmi? Yəni, çünki vaksinasiya prosesi gedir dünyada. Bundan yanaşı üçüncü, dördüncü dalğanı gözləməyə dəyərmi? Bəli, ola bilər. Mən düşünürəm ki, bunun ehtimalı var. Buna görə hər bir ölkə, həm hökumət olaraq bütün sahələr üzrə, eləcə də səhiyyə quruluşları buna hazır olmalıdır. Vaksinasiya problemi ilə əlaqədar zamanın azlığını olaraq deyirəm ki, burada vaksinasiyaya sadəcə mənfi bir düşüncəmi mən bildirmək istəyirəm. Bugün cəmiyyətin vermiş olduğu reaksiyanın istənilən səviyyədə deyil və ümidvarıq ki, cəmiyyət bütün sahələrdə və tarixdə göstərmiş olduğu həmrəyliyi bundan sonra hökumətin vermiş olduğu qərarlarla birləşdirərək həmin ola biləcək üçüncü və dördüncü dalğalar qarşısında Azərbaycanı daha müqavimətli, daha güclü, daha dayanıqlı bir hala gətirər. Təşəkkür edirəm, Əşad xanım. Çox sağ olun. Biz həkim, millət vəkili Səhiyyə Komitəsinin sədri müavini Rəşad Mahmudovla vaksinasiya prosesi, Azərbaycana gələn vaksinasiya prosesi və dünyada ədalətsiz vaksin bölgüsündən danışırdıq. O cümlədən Azərbaycanın koronavirus pandemiyasına qarşı mübarizədə öz modelini irəli sürməsindən və bu modelin uğurlarından söhbət açırdıq. Görüşənədək.